Salam dəyərli tamaşaçılar, dinləyicilər. Aydın Məmmədov adı soyadı bəziləriniz əlbəttə ki tanışdı. Bəli, mümkündür ki 1991-ci ilin 19 aprelində Dilarə xanım Əliyevə ilə avtomobil qəzasında həlak olmuş bu adamın adı indi çoxlarına bir şey deməsin. İnternetdə yazıb axtarış etməklə siz bu iki insan haqda xeyli sayda maraqlı məlumatlarla tanış ola biləcəksiniz. Allah hər ikisinə rəhmət eləsin. Bugün sizə oxuyacağımız yazı da məhz bu insana aiddir. Mərhum Aydın Məmmədova. Yazı belə adlanır. Əhədi kəsildi şartları gülləliyirlər. Elə deyilmi? Elə hey yadıma bir Amerika filmi düşür. O filmin adı belədir. Əhədi kəsilmiş atları gülləliyirlər, elə deyilmi? Görənlərin yaxşı yadındadır. Bu filmdə müəyyən pul məbləği, prizdən ötürü müxtəlif təbəqələrə məxsus həyatda artıq bütün arzu və ümidlərini itirmiş, bəlkə də gündəlik yemək puluna belə imkanı olmayan adamlar, qadınlar, yaşlılar, cavanlar, səhərdən axşama kimi dayanmadan rəqs edirlər. Get-gedə onların sıraları seyrəkləşir, gücsüzlər aradan çıxır. Axıra təkcə bir cüt gənc qalır. Əhədi kəsilmiş cütlük. Və filmin axırında belə bəlli olur ki, həmin elan olunmuş prizin özü də müəyyən mənada illuziyaymış. Bu filmə mən dəfələrlə baxmışam. Və bu film çoxdan nümayiş etdirilsə də, keçən uzun vaxt ərzində dəfələrlə onun üzərinə qayıtmışam. Son vaxtlar isə o, demək olar ki, hər gün, hər səhər, hər axşam yadıma düşür. Və mənə belə gəlir ki, biz illuziyadan, xəyaldan başqa bir şey olmayan, hansısa bir anam uğrunda, hansısa bir uduş uğrunda səhərdən axşama kimi rəqs edən o zavallara bənzəyirik. Bizə nə vəd oldu? Biz nə istəyirik? Bizə vəd olunan şeyin mahiyyətini, qiymətini, dəyərini özümüz üçün düzgünmü müəyyənləşdirmişik? Və yaxud dəli kimi hayqıra-hayqıra, qışqıra-qışqıra, bir-birimizi itələyə-itələyə, dümsüklüyə-dümsüklüyə, gah yavaş, gah yorğa, gah da nəfəsi kəslə-kəslə, sürünə-sürünə işığına getmiş olduğumuz o arzu özü bizim üçün tam aydındırmı? Mahiyyətini bilirikmi? Bilirikmi ki, bu bizim doğrudan da həyatımız boyu arzuladığımız, gözlədiyimiz o böyük arzudur? Yoxsa bu da milyon-milyon arzularımız kimi bir yol dolambacında bir dalanda qismətimizə çıxandan sonra dişimizə vurub ayaqlarımızın altına tullayacağımız və üstündən adlayıb keçəcəyimiz arzulardan biridir? Yüz minlərlə sualımız var və bu sualları elə bil dünya bir dərd kimi, bir sər kimi, bir yağış kimi, qar kimi atıb bizim üstümüzə. Biz də bu sualları çuvallarımıza yığır, qucaq-qucaq, ambar-ambar toplayırıq. Və Allahın bir insaflı bəndəsi də yoxdur desin ki, ay insan, bu qədər sualları dağ ambarı yığmışsan üst-üstə, bəs onların hansı birinin cavabını tapmışsan və yaxud cavabını tapmağa iqtidarın, ağlın və gücün var? Dünyanın materialist dərkinin təbliğindən aldığımız dərslərimizi, inamlarımızı və ümidlərimizi günlərin bir günü yolun ortasında qoyduq. Nə idealistə çevrilə bildi, nə materialist təlimindən uzaqlaşa bildi. Həmin yolun ortasında Allahsızlığımız da davam edir, yeni peydə olmuş münəccimlərə, o münəccimlərin 100 min cadugərliyinə, qabiliyyətinə inanmızla. Nə dünəndəki kimi dünəndəyik, nə sabahdakını atlayıb keçə bilirik. Yolumuzun ortasında daş kimi qıvrılıb qalmışıq. Arxadan gələn itəliyir. İrəlidə gedən isə dabanı ilə vurub, yenə fırladır bizi yolun ortasına. Beləcə quruyub qalırıq. Qaldıqca da sualların qalağı artır. Cavabını tapa bilmirik. Başımıza döyüb, Allahımızdan ümid istəyirik. Ulu Tanrı da, deyəsən gücsüzlüyümüzü və qüdrətsizliyimizi görüb, bizim başımızın üstündəki göy nahiyyəsindən çıxıb gedib, hansısa bir yerə. Ağıllı başları, səmimi ürəkləri, öz qiymətini bilənləri idarə eləmək, onların arzularını yerinə yetirmək üçün. İçimizdəki bu tufanla, bu türyanla evimizdən çıxıb işə gəlir. İşimizdə özümüzə qərar tuta bilmirik. İşimizdən də başaqlovlu dünyanın bütün dərdləri ilə, həmkarlarımızın ürəyimizə vurmuş olduğu xəncər yarası ilə, dil yarası ilə, intriqa yarası ilə, İçimiz, çölümüz dolu, belimiz bükülmüş halda qaydırıq evimizə. Evimizin qapısını açıb içəri keçirik. Bir mənzilin qayğısı sual olub, sualların dalına düzülür. Paltar aldınmı? Çörək gətirdinizmi? Bazara getdinmi? Həkimdən dərman tapdınmı? Rayona zəng etdinmi? Və ilaxır. Bir təhər bu sualların hər birindən yaxa qurtarıb, birinə hə-hə-hə, birinə yox, cavabı verib, bir səbət,
Bir zəmbil sualın əlindən əsəbləşib kəlləmizə vura-vura süfrəmizə qoyulan ala yarımçıq, yarı soyuq, yarı isti çörəyimizi yeyib, yerimizi uzanıb, dünyanın bütün yükü beynimizdə qəribə bir yuxuya gedirik. İlahi, yuxuda da hiss edirik ki, bu dünyada insan üçün ən böyük rahatlıq və nemət olan yuxu kimi bir şeyin də dadı qaçıb. Yuxumuz elə bil ki, narkoz altında yatan xəstənin uyumasıdır, özündən getməsidir. Bir insan yuxusu da yata bilmir, ilahi. Bir insan yuxusu da gözlərimizi elə bil ki, qamarlayıb özünün ağuşuna ala bilmir. Beləcə özündən getmiş, yarı bihuş halda, qarma-qarışıq yuxularla sabah adlanan üzüntülü bir dünya qapısını açır, ayağa durur, tələm-tələsik yenə də dünyanın mənzil boyu suallarını çiynimizə alıb, qapımızdan çıxıb şəhər adlı böyük bir dünyanın qalma-qalın qələbəliyin içərindən keçib, dünənki iş yerimizə, dünənki intriqaların, sözlərin, söhbətlərin yuvasına qayıdırıq. Başımız o qədər qatılır ki, içimiz o qədər göynəyir ki, burulğanlar o qədər bizi sağdan sola, soldan sağa, yuxarıdan aşağı, aşağıdan yuxarı fırlayır ki, bir anda, bir dəqiqə də olsun düşünə bilmirik ki, eyvah, ah bu qədər hədər gedən anlarımız, dəqiqələrimiz, saatlarımız üst-üstə yığılıb, Allahın bizə vermiş olduğu qısaca bir ömrü təşkil edir. Axı bu ömür, olumla başlasa da onun ölüm adlı bir nöqtəsi var. Və bu qalmaqalla, bu qeylüqalla biz əslində hər gün, hər saat, hər dəqiqədə olum nöqtəsindən ölüm nöqtəsinə sarı yaxınlaşırıq. Ölümdən sonra isə hələlik bizim üçün bəlli heç nə yoxdur. Bəlkə də nə isə var, amma bildiyimiz odur ki, ölümdən o yana nə olacağı bizim üçün qapqaranlıqdır. Bizsə saniyələrlə, dəqiqələrlə, günlərlə, aylarla, illərlə vidalaşa-vidalaşa, əhədi kəsilmiş atlar kimi sürünə-sürünə, qalxa-qalxa, yıxıla-yıxıla, dura-dura, olum adlı çıxış nöqtəsindən ölüm adlı bir nöqtəyə hey yaxınlaşırıq. Amma bunu nə ağlımız dərk edir, nə ürəyimiz hiss edir. Bircə hansısa nöqtələrin birində nəfəsimiz kəsilib, əlimizlə sancan ürəyimizin üstünə qeyri-ixtiyarı toxunanda canımızdan bir qorxu keçir. Nə verərsən? Nə verəsən? Bir şair demişkən, nə verəsən, kəsib yolumuzu o bədheybət varlıq deyəcək. Salam əleyküm, gəlmişəm, çatmışam, səndən artıq mənzil başı varasan.